Beynəlxalq Ordu Oyunları 2021 yarışları çərçivəsində Moskvada tank biatlonu müsabiqəsinin yarım final mərhələsində iştirak edəcək komandaların püşkatması geçirilib. Komandaların rəhbərləri, məşqçilər və tank heyətlərinin qatıldığı püşkatmanın nəticələrinə əsasən Azərbaycan tankçıları məhz bugün 1-ci divizyonda Rusiya, Qazaxıstan və Çin komandaları ilə mübarizə aparacaqlar. Yarım finalda Azərbaycan komandası qırmızı, Rusiya komandası göy, Çin komandası sarı, Qazaxıstan komandası isə yaşıl rəngdə olan tanklarla yarışacaq.